Trump çıxışında deyib ki, keçmişdəki səhvlərdən nəticə çıxarmaq lazımdır. Dünyada tuğyan edən iri miqyaslı müharibələr və dağıntıların şahid olmuşuq. Qaçqınların əmniyyətli evlərinə dönməsi və uzunmüddətli bərpa prosesinin başlanması üçün şəraitin yaradılması insani fəlakətlərin yeganə uzunmüddətli həll yoludur, deyə Trump qeyd edib. O həmçinin bildirib ki, Amerika ixtisaslaşmamış şəxsləri qəbul etməyə əvəzinə mühacirlərin keyfiyyət meyarları əsasında seçilməsi prosedurunu tətbiq etməlidir. Bu sistem tətbiq edilərsə xeyli üstünlük əldə olunacaq. Bu, xeyli büdcənin qənaət edilməsinə, məvaciblərin artırılmasına, o cümlədən mühacirlərin orta sinfin nümayəndəsi olmasına yardım edəcək. İslahatın icrası əmniyyətin möhkəmləndirilməsinə və Amerika qanunlarına hörmətin bərpasına da kömək edəcək. Bu arada Donald Trump'ın miqrasiyonla bağlı imzalayacağı yeni fərmanın müəyyən detalları məlum olub. Məlumata görə yeni fərman İraq vətəndaşlarına şamil edilməyəcək. Ağ Ev Dövlət Departamenti və Pentagonun təzyiqi ilə bu qərara gəlib. Məlumata əsasən, terrorçuluğa qarşı mübarizədə İraq aparıcı rol oynadığı üçün bu ölkənin vətəndaşlarına qoyulmuş qadağa aradan qaldırılacaq. Bununla belə digər 6 ölkə İran, Libya, Somali, Sudan, Suriya və Yəmən vətəndaşlarının Amerikaya 90 gün müddətində səfərlərinə qadağa qüvvədə qalacaq. Yeni fərman öz ölkələrində təqib olunan dini azlıqlar kateqoriyasına aid vətəndaşların Amerikada sığınacaq almaqda üstünlüyə malik olmasını nəzərdə tutmur. Prezidentin bundan öncəki fərmanı isə ölkə büdcəsinə xeyli ziyan vurub. Beynəlxalq Turizm İşləri Assosiasiyasının açıqlamasına görə, Trumpın müsəlman ölkələrinə tətbiq etdiyi məlum qadağa dövlət büdcəsinə 185 milyon dollara başa gəlib. Trumpın Bəhmənin 8-də imzaladığı fərmandan sonra ölkəyə işgüzar səfərlərin sayı azalıb. Turizm sahəsində isə ciddi geriləmə müşahidə olunur. Daha dəqiq desək, Trumpın prezident kimi fəaliyyətə başlamasından sonra Amerika ilə digər ölkələr arasında işgüzar səfərlər 2% aşağı düşüb. Assosiasiyanın proqnozuna görə belə səfərlərin 1% azalması il ərzində Amerikada 71 min iş yerinin bağlanması və ümumdaxili məhsulun 5 milyard dollar azalması deməkdir. Ekspertlər hesab edir ki, 7 müsəlman ölkəsindən olan şəxslərin Amerikaya girişinə məhdudiyyət qoyulması təkcə Los Angeles turizm büdcəsinə 3 il ərzində 736 milyon dollar zərər vura bilər.